Birinci dəfədir mən Türkiyədə oluram. Qardaş ölkəmizdə olduq, Türkiyədə səfərdə olduq. Və Türkiyədə səfərdə olduğumuz müddətdə hal-hazırda biz Mersin'in 100 illiyində olduq və Adana'nın 100 illiyində olduq. Biz orada Azərbaycan Türk bayrağı ilə yürüyüş etdik və biz bildirdik ki, Azərbaycan Türkiyə güclü bir xalqdır, güclü ordusu var. Qazilərimiz Mersin və Adana'nın düşmən işğalından azad edilməsinin 100 illiyi ilə bağlı həmin şəhərlərdə təşkil edilən tədbirlərdə iştirak ediblər. Ankara'da isə Türkiyə Böyük Millət Məclisi, Müdafiə Nazirliyi və digər qurumlarda görüşlər keçirilib. Səfər təxris olunmuş hərbçilərin gəncləri marifləndirmə ictimai birliyi və Türkiyə Müharibə Qaziləri Cəmiyyətinin səyləri ilə təşkil edilib. Aynı ikisindən də Türkiyə Cumhuriyyətində səfərdəyik. Həqiqətən də səfər zamanı çox duyğu verici hadisələr oldu. Bir çox yerləri ziyarət elədik, ali yerləri ziyarət elədik. Bugünkü gündə fəxr edirəm ki, biz Azərbaycanlıyıq, biz Türkü, biz mərd milləti. Bir Türk bütün cihana bedel anlayışını ortaya koyan burada gerçekten milli kahramanların olduğunu görmekteyiz. Bu kahramanlarımız var olduğu müddetçe Allah'ın izniyle Türk'ün sırtını hiçbir kimse yere getiremeyecektir. Azerbaycan Türkiye'ye kardeştir. Sonuna kadar birliğimiz, beraberliğimiz, kardeşliğimiz daim olacaktır. Qazilərimiz paytaxtda müalicə və reabilitasiyası davam edən döyüş yoldaşlarını da ziyaret etdilər. Merhabalar. Geçmiş olsun. Türkiye Respublikasına müalicə və müayinə üçün gəlmişdim. Şükür Allah'a. Yani geldiğim bu müddət ərzində müayinə və müalicəm normal şəkildə yerindədir. Hal-hazırda özümü normal şəkildə hiss edirəm. İnşallah yaxın zamanlarda vətənimizə qayıdıb ordu sahanda xidmətimi davam etdirəcəm. Azərbaycan və Türkiyənin qaziləri və şəhid ailələri üzvləri arasında qarşılıqlı ziyarətlərin bundan sonra da davam edəcəyi bildirildi. Bizim yaxınlarda fikrimiz türk dilli dövlətlərin, Türk Dövlətlər Təşkilatının nəzdində ehtiyatlı olan hərbçilərin, müharibə veteranların, şəhid ailələrinin bir federasiyasını yaratmaq istəyirik Türkiyə ilə Azərbaycanın öndərliyində. Yalçın Tahiroğlu, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, Ankara.